Bismillahirrahmanirrahim. Alhamdulillah və səlatu və salam ala Rasulillah. Amma ba'd. Namaz kərimə şahadətdən sonra ikinci vacib olan ən böyük əməldir. Buna görə diqqət etmək lazımdır ki, namazda xətalar etməmək. Çünki namazda olan xətalar başqa əməllərdə olan xətalar kimi deyil. Ən məşhur insanların namazda etdiyi xətalar O da kön niyyəti səslə eləyirlər. Elə başda bu gəlir. Mən niyyət elədim, gün ortanın məsələn 4 rekətini uydum imama, imama deyərək kılmaq və buna bənzər. Allah razı və cəla Qurani-Kərimdə buyurur: Ya'lemu kha'inatal a'yun wa ma tukhfis sudur. Xain gözlərin, xain gözlərin baxışını da qəlblərdə gizlətdiyiniz də Allah Taala bilir. Ona görə sünnədə gəlməyib ki, peyğəmbər sallallahu alayhi və sallam və ya xədis sahabelərdən kimsə səslə, səsin yüksəldərək niyyət etsinlər. Gəlbdə gəlib niyyət, niyyətin yeri qəlbirdir. Niyyət qəlb əməlidir. Ona görə bir insanın qəlbindən keçməsi ki, məsələ, filan namazı qılarım, bu kifayətdir. Bu kifayətdir ki, e, sən artıq bu niyyətin bu əmələ başlayırsan. Ən məşhur xatalardan, e, hündür səslə oxumağın, arxada duranların hündür səslə oxumağı, məsələ Fatihəni hündür səslə oxuyursan, təşəhüdü hündür səslə oxuyursan, yanında, sağında, sonunda dur duran insanlara sən əziyyət verirsən. Onları qarışdırırsan, onlara təşvişə salırsan, onların fikrini yayındırırsan, bunların hamısı namazdə olan xatalardandır. Həm ki, namazdın ən məşhur xatalarından Bir insan namazda ora bura baxması, sağa baxır, sola baxır, göyə baxır, yerə baxır, nə bilim divara baxır, sadına baxır, çıxardı telefonuna baxır. Buların hamısı namazda gördüklərimiz ən böyük xatalardandır. Həmçinin namazda olan xatalardan namazda 4 yerdə təkbiri gətirərkən əlləri qaldırmaqı tərk etməyi. Sünnədə varid olub 4 yerdə əlləri qaldırmaq sünnədir. Ya əllərin uc hissəsi çiyin bərabəri, və ya uxta əllərin uc hissəsi qulaq bərabəri Allahın iki kiblaya baxmaq şərti ilə. Sünnədə birinci təkbiratı dehranın, ikincisi rukuya gedərkən, üçüncüsu rukudan qalxarkən, dördüncüsü də birinci təkbirdən qalxarkən. Orada istərsən aşağıdan təkbir gətirib qalxırsan, istərsən tam qalıxdıqdan sonra təkbir gətirirsən, hər ikisi də səhihdir Allah təala nəsə deyir. Buxari də, Müslim də hədis var. Abuhureyradıyyallahu anhdan və başqa sahabelərdən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dörd yerdə təkbir qətrlərkən əllərini qaldırardı. Həmçinin həmin hədisdən var. Nesai də, İbn Majdə, Tirmizdə və Sunən Əbu Davudda. Həmçinin namazda olan ən məşhur xatalardan ə, səcdəyə gedərkən bu dirsəkləri, dirsəkləri yerə döşəmək Peygəmbər sallaməd dinəhdisdə nəhy eləyir ki, it kimi səcdə etməyin. Yəni bu dirsek, dirsəklərinizi yerə vurmayın. Dirsəklər göydə olmalıdır. Həm qadında, həm də kişidə. Hənəfi məzhəbində hansı ki, bu günkü gündə yayırlar ki, qadının dirsəkləri yerə dəyməli. Bu xatadır. Çünki namaz feillərində, namaz hərəkətlərində əsla qadınla kişinin arasında fərq yoxdur. Sinə tərəf namaz qılarsa qadın da ayın o şəkildə namaz qılır. Təkkbirdən tutmuş əlləri bağlamağın yeri və s. Hanafilərdə olan ziddiyyətlərdən biri odur ki, özləri köbəkdən aşağı bağlayırlar, zəif hədisdən, isnaddan. Amma qadınlar isə sinədə bağlayırlar əllərini. O birisi səhih hədis, ondan daha səhih hədis olan isnaddır. Amma ən doğrusu hardadır? İnsan əlini sinəsinə bağlaması. Sinə bu hissədir qardaşlar. Baş qardaşlar var, bu poğazında bağlayırlar. Əli bu xatadır. Əli belə bağlamaq bu bu xatadır. Buna çünki arafçı button var, sadır var, bir də nəhər var. O hissəsi nəhərdir. Sünnədə nəhərdir bağlamaq gəlməyib. Sünnədə gəlibdir sadır. Sadır da bu sinə ə, altıdır, bu hissədir. Bu hissədir və yaxud da biraz aşağı hissəsi. Bu hissələrdə əl bağlamaq sünnədə ən səhih an səhih mubaredə rəvayət olunur sədrdə bağlamaqdır və yaxud da sədrin altında döşün altında və ya döşün üstündə, yəni döşün bu hissəsində, döşün da bu hissəsində deyil. Ə hər hansı namazda olan məşhur xatalardan səfləri düzəltməmək. Yəni biri biraz öndə durur, bir az o bir sondan biraz arxada durub səflər düz olmur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, səflərinizi düz tutun, yoxsa Allah qəlblərinizi çevirər. Namazda olan xatalardan həmçinin sıx durmamaq, topuq-topuğa, davan-davama, davana durmamaq. Baxın sanki burada biri durur. Bir məsafə qoyublar, o birisi durur orada. Biri ayağını birləşdirmək istəyir, o birisi qaçır. Bu birləşdirmək istəyir, bu birisi qaçır. Bu sünnəyə müxalifdir. Çünki sünnədə varid olan nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri topuq-topuğa, çiyin-çiyinə durarlardı. Hədisdə gəlməkdir ki, toquqlarınızı toquqlarınıza birləşdirin. Hədisdə gəlməkdir ki, sərhəflərinizi düz tutun. Sərhəfləri düz tutmaq namazın tamamlandır. Həmçinin namazda olan ən məşhur xatalardan ən məşhur xatalardan qardaşlar qeyri-adi şəkildə ehtiyacı olmadan çox hərəkət etmək. Baxırsan bəzi adamlar var, normal dururlar belə. Heç bir problem yoxdur. Elə ki namaza başlayır, ətinə gidişik dişir qulağını qaşıyır, gözünü qaşıyır, belli qaşıyır, qarını qaşıyır. Ağ <laughs> adamı gidişə düşür. Çox hərəkət eləməyə çalışır. Eləswar saqqalı ilə oynayır. Eləswar saçıyla, eləswar nə bilim e, barmaqları ilə oynayır. Nə isə, yəni bu bu şeylərin hamısı məkurobdur, bunlar olmaz təbii ki. E namazda ondan ən məşhur xatalardan bugünkü gündə məsələ namaz qılarkən bir yerə sökənmək Başın divarın yanında namaz qılır, divara söyərlər. Bu da düzgün deyil. Divara söyənmək olmaz. Və xotru rukuya gedərkən, eee, belə tamamilə əyməmək. Baxırsan, belə var, don qaldır belin, sadəcə bir balaca belə e, düzgün deyil. Tam rukuya getməlisən, ta belin düzələnə kimi e, və göz deməlisən bir az. Namaz dolan xatalardan ən məşhur tez-tez namaz qılmaq. qalx, rukiya gedir, qalxır, həmin səjdə gedir. Yəni ortada bədənlər, bədən üzvləri öz yerini tutana kimi gözləməmək. Ona görə gözəl bu əzəmətli ibadəti sünnəyə uyğun əda etmək çalışmalıdır müsəlmanlar. Gözəl şəkildə əda etməyə çalışmalık, hətta bundan faydalansınlar. Hətta bundan faydalansınlar, bu namazda xata eləməsinlər. Namazda olan ən məşhur xatalardan imanın keçmək. Amallarda imamı keçmək. Görürsən imam səcdəyə getməmiş, o da səcdəyə gedir. Hənəfilərdə bu gün demək olar ki, 90% salamı sol tərəfə, salamı imamla tez verirlər. İki şeye görə. Birincisi məzhəbdə olan xətaya görə ki, imamla bərabər salam verirlər. İkincisi də imam o qədər uzadır ki, səsinin o birsinin texanəsinə çatmır. Məsələn Kirov imamla deyir salam verməsən. Assalamu alaykum wa rahmatullah. Hələ bir az uzadır. O da deyir Assalamu alaykum wa rahmatullah. Mesela. İmam ikinciyə sol tərəfə baxanda Assalamu alaykum wa rahmatullah uzatır. O birsinin təxənəsi bitirə salam alaykum wa rahmatullah. Bu uca artıq namazdan çıxırsa imam uzatır. Amma sünnəyə bunun mukhalifdir. Sünnədə gəlib ki Assalamu alaykum wa rahmatullah və bərəkətuh. Assalamu alaykum wa rahmatullah və bərəkətuh. Uzatmadan Və imam iki tərəfə salamı verib qurtardıqdan sonra sən başlayırsan sağ tərəfə sonra sol tərəfə salam verməyə. İmamla bərabər deyil. Və sünnədə nəhi gəlib ki, imamın hərəkətlərini keçmək olmaz. Ən məşhur xətalar budur, təbii ki, xətalar çoxdur. Bunların hamısını saysaq uzun vaxt isteyir. Allahu aləm və sallallahu əleyhi və səlləm və barəkallahu nəbinə Muhamməd və aləhi və əshabihə əcməin. İhlasla.com saytı tərəfindən təqdim olunub.